Gece saatlerinde paytaxtın müxtəlif rayonlarında piyadanın vurulması ile neticelenen qazalar baş verib. APA haber verir ki, hadiseler Suraxanı, Nesimi, Səbail, Binəqədi ve Yasamal rayonlarında qeyd alınıb. Qaraçuxur qəsəbəsində 63-cü il təvəllüdlü Nəzərova Rasimə Abbas kızın Azadlıq Prospekti ile Həsən Əliyev küçəsinin kəsişməsində 96-cı il təvəllüdlü Bəhramova Aygül İlham kızını, İstiqlaliyyət küçəsində 87-ci il təvəllüdlü Bayramova Leyla Valeh kızını, Biləcəri qəsəbəsində isə yolu keçmək istəyən 97-ci il təvəllüdlü Yadigarova Nigar Musa kızını, Abbas Mirzə Şerifzadə küçəsində isə 2001-ci təvəllüdlü Tağıyeva Gülnar Arif kızını mini avtomobili vurub. Yaralılar xəstəxanaya yerləşdirilib. Onların vəziyyəti ağırdır.